Bugün isə müstəqil Azərbaycanda xeyriyyətçilik ənənələri, onun qoyduğu xeyriyyətçilik ənənələri davam edir, geniş vüsət almışdır və bildirməliyəm ki, bu sahədə ən böyük xeyriyyətçi nəinki Azərbaycanda, Cənubi Qafqazda Heydər Əliyev Fondudur. Heydər Əliyev Fondu 20 ilə yaxındır ki, yaradılmışdır və bütün bu illər ərzində fondun əsas məqsədi, vəzifəsi insanlara kömək göstərmək, Azərbaycan mədəniyyətini dünyada təbliğ etmək, təhsil, səhiyyə, mədəniyyət, incəsənət, elm sahəsinə töhfə verməkdir və Azərbaycanın multikultural dövlət kimi, müasir dövlət kimi dünyada tanınmasında Heydər Əliyev Fondunun müstəsna xidmətləri vardır.